Biraz evvel elə Sokar da bir məlumat paylaşdı. Biz bilmək istəyərdik ki, dənizdə vəziyyət necədir? Əməkdaşda işçilər necə təxliyə olunub? Bununla bağlı sizin fikirlərinizi. Dənizdə hava şəraiti adətən quruda kəskinləşəndə dənizdə daha kəskin olur. Küləyin sürəti daha yüksək olur. Buna görə bəzi hallarda işçilərin təxliyəsinə ehtiyac yaranır. Preventiv tədbir olaraq, yəni bütün ehtimalları qarşılamaq, qabaqcadan qabağını almaq üçün. Bu dəfə də 82 əməkdaşımız dənizdə təxliyə olundu. Ümumilikdə yalnız dənizdə deyil, quruda da bütün açıq səthlərdə aparılan işlər dayandırılır və ya məhdudlaşdırılır və bütün təhlükəsizlik tədbirləri maksimum dərəcədə gücləndirilir. Vəziyyətə nəzarət olunur. Biz hava proqnozlarını daim izləyirik və ona uyğun olaraq tədbirlərimizi planlaşdırırıq. Yəni, hava şəraiti normallaşandan sonra işçilərimiz də normal iş rejiminə qayıdacaq. Təxminən bu hansı müddətə nəzərdə tutulur? Yəni, onların yenidən normal iş rejiminə qayıdacaq? Adətən bu cür tədbirlər bir gün, iki gün, maksimum üç gün çəkir. İbrahim əmələ, biraz əvvəl də məlumat verildi. Hava daha çox külək müşahidə olacaq. Hansı səviyyə kimi dənizdə iş prosesinə icazə verilir? Külək 30-35 saniyədə 30-35 metrdən sürəti aşağı olanda adətən, yəni bu hələ nisbətən məqbul səviyyə sayılır. Yəni o səviyyədə elə bir yüksək təhlükə olmur. Həm də küləyin sürətinin hansı müddət ərzində davam edəcəyi də əhəmiyyətli məsələdir. Bəzən elə olur ki, küləyin sürəti çox da yüksək olmaya bilər. Ancaq uzun müddət davam etdikcə dalğaların yüksəlməsinə səbəb olur. Yəni, bax, bu faktorlar əsas qərar vermədə əsas həll edici rol oynayır. Yəni, dalğanın yüksəkliyi, küləyin sürəti, davamlığı və ona uyğun olaraq işlər planlaşdırılır. Keçmişdə bəzi hallarda biz olurdu ki, minlərlə işçilərimizi təxliyə edildik platformalardan. Son dövrdə demək olar ki, daha az işçiləri təxliyə edirik. Bəzi hallarda ümumiyyətlə təxliyə üçün ehtiyac yaranmır, ümumiyyətlə heç kimi çıxarmırıq platformalardan, küləy sürəti artsa belə, çünki elə bir risk görünmür. Ancaq çıxarılanda son 1-2-3 ilə nəzər salsaq, belə 100 nəfərdən çox çıxardığımız olmuyor yəqin ki. Bu da bununla əlaqədardır ki, son illərdə biz platformaların möhkəmliyini, dayanıqlığını gücləndirmişik, ümumilikdə bütün təhlükəsizlik şəraitini daha da gücləndirmişik, həm də işçilərin təhlükəsizlik qaydalarına riayət olunmasına daha güclü nəzarət tədbiq olunur Sokarda. Bütün bunlar təhlükəsizlik tədbirlərinin, yəni təxliyəsiz də güclənməsinə səbəb olur.